Xoş gördük sizi. Salam Sünçxan, salam, salam Sünçxan. Bəli, son dəqiqə xəbərlərini, son dəqiqə xəbərlərini sizdən almaq istəyirik. Hazırda olduğumuz yerdə vəziyyət necədir? Mətbuatın yaydığı informasiyalarla real mənzərə arasında bir fərq var mı Eynula bəy? Yəni şiddətli döyüşlər gedir və məndə olan məlumata görə, yəni biz burada məlumat da alırıq müxtəlif mənbələrdən. Rusiya qoşunları hələlik çox da irəliyə bilmir. Kan, əlaqə kəsildi. Dediyimiz kimi mobil rabitə ilə bağlı problem var, amma biz yenə yenidən bir daha cəhd eləyəcəyik. Çünki Eynula Fətullayev orada Azərbaycanı təmsil eləyən saylı jurnalistlərdən biridir. Canlı-canlı xəbərlər verən, reportajlar hazırlayan və dediyi kimi bir çox mövzularla bağlı. Bəli, Eynula bəylə bir daha əlaqə. Bəli, Sinis xanım, bəli, kəsildi. Yəni irəli, yəni şiddətli döyüşlər gedir, amma əhali arasında çox ciddi panika var. Çünki mərmilər və deməli artilleriyadan, minomyotlardan atəş açılır və deməli mərmilər hətta yaşayış məntəqələri tərəfə də düşür. Və xeyli sayda yaralı var, bunu deyə bilərəm hələlik. Amma yəni ki, bilirsiniz necə, mövqe döyüşləri gedir. Yəni, hələlik hansısa şəhərin, deməli, işğal olunması və yaxud azad edilməsi, bu, yəni Ukrayna tərəfi deyil işğal olunması, Rusiya tərəfi deyil azad edilməsi, ondan söhbət gedmir. Və mən onu deyə bilərəm ki, Ukrayna silahlı qüvvələri çox şiddətli müqavimət göstərir. Aha, ölü sayı ilə bağlı, 8 nəfərin ölməsi ilə bağlı xəbərlər yayıldı insanların. Bəli, xəbərlər dəqiqdir. Bəli, bəli, xeyr, bəli, bəli, dəqiqdir. Dəqiqdir, amma bu ilkin məlumatlardır, çünki demək olaraq ki, bütün Donbasın bütün əsas şəhərlərini, qəsəbələrini atəşə tuturlar. Və amma atışatılır və əhali də təşviş içindədir və Kiyevi tərk edir, digər başqa şəhərləri tərk edir deyə məlumatlar var. Kiyevdə məlumatım yoxdur, çünki mən elə döyüşlərdən təxminən 10-15 kilometr məsafəsindəyəm. Amma yəni, bəli. Yerli əhali arasında, yerli əhali arasındakı əhval ruhiyyə necədir? Onu deyə bilərsiniz mi, zəhmət olmasa? Panika, qorxu. Qorxu, panika əlbəttə necə olacaq? Müharibə şəraitində yaşayır insanlar və əlbəttə ki, panika içindədirlər. Bəs azərbaycanlılar bizim oradakı millətimizin nümayəndələri nə edirlər, necə? Mən yalnız Donbasda bir azərbaycanlı ilə rastlaşdım. O da deməli, ticarət işi ilə məşğuldur. Bir azərbaycanlı da ATƏT-in missiyasında çalışır. Burada yerli ATƏT-in missiyasındadır. Necə, və proqnozlarınız necə deyin Ula bəy, konkret, nə gözləyirsiniz gedişatdan? Çox çətindir, çox mürəkkəbdir. Yəni, açıq mən sizə deyim ki, Ukrayna ordusunun bu cür müqavimət göstərməsi mənim üçün biraz gözlənilməz oldu. Gərginliyin hal-hazırda dediyiniz səviyyədə qalb... Ən yüksək və pik ətindədir. Bəli. Kulminasiyadır. Eynula bəy, Ukrayna xalqında, Ukrayna, Eynula bəy, salamlar, Raufdur, canlı yayındayıq. Eynula bəy, Ukrayna xalqında, əhalisində panika hansı səviyyədədir, necədir? Panik əhval ruhiyyə varmı, qaçış əhvalı? Uşaqları və qadınları evakuasiya etsin. Amma əsasən əhali qalır, əhali şəhəri tərk etmir. Eynula bəy, Azərbaycan da yaxın vaxtlarda müharibədən keçmiş bir toplumdur. Bizdə hər kəs savaşa doğru, cəbhə xəttinə doğru qaçırdı, vətənpərvər əhval ruhiyyə var idi, bir milli mobilizasiya var idi. Ukraynada necədir bu vətənpərvərlik əhval ruhiyyəsi, orada durum necədir? Bilirsiniz, hələ yaxından müşahidə edirəm, daha çox ordu və silahlı qüvvələr prosesə cəlb olunub və müqavimət göstərir. Eynula bəy, sizə təşəkkür edirik. Mən bilən Azərbaycandan olan yeganə jurnalistsiz cəhbə xəttində. Özünüzü qoruyun, sizə və Ukrayna xalqına dua edin. Xarici jurnalistlər də işləyir. Bəli. CNN, Al Jazeera, eyni zamanda haqqın az. İspan jurnalistləri, bəli, bəli. Nə gözəl. Uğurlar sizə, uğurlar sizə, özünüzü qoruyun. Ukrayna xalqına dua edirik. Sağ olun, Eynula bəy.